Qeyd etdiyimiz kimi bugün xüsusi təyinatlı qüvvələrin yaradılmasının 23-cü il dönümüdür. Bu münasibətlə Real TV xüsusi təyinatlı qüvvələr barədə sujet hazırlayıb. Sujetdə jurnalist İlqar Mikayıloğlunun hədəf taxtasında dayanması, xüsusi təyinatlı qüvvənin mənsubunun balta və bellə hədəfi nişan alması diqqət çəkib və görüntü sosial şəbəkələrdə maraqla qarşılanıb. Xüsusi təyinatların hazırlığında ən pik hədlərdən biri həmkarların bir-birinə etiraf eləməsi. Məhz gördüyünüz kimi mən hədəfdə dayanmışam və xüsusi təyinatlardan biri hədəfi nişan alaraq atır. Etiraf eləmək lazımdır ki, belə vəziyyətdə sən dostuna o qədər etibar eləməlisən ki, belə məhz bu böyük sürətlə üstünə gələn bellərin yanında hədəfə batmasından qorxmayasan. Məhz həmkarına etibar eləmək ən vacib məqamlardan biridir. Söhbət xüsusi təyinatlardan gedir.